Ermənistan 44 günlük müharibədə məğlubiyyətdən lazımi dərs aldı və indi sərhəddə sözün əsl mənasında qalalar tikir. Erməni mediasında verilən xəbərə görə bu fikirləri müdafiə və təhlükəsizlik məsələləri üzrə parlament komissiyasının rəhbəri Andranik Köçaryan deyib. Onun sözlərinə görə hərbi siyasi rəhbərlik müdafiəni intensiv şəkildə gücləndirir. Bugün sərhəddə sözün əsl mənasında qalalar tikilir. Onların sayı çoxalacaq və Ermənistan sərhəddinin bütün perimetri boyunca olacaq. O, bunu bir neçə min il əvvəl xarici düşmənlərdən qorunmaq üçün tikilmiş böyük Çin səddi ilə müqayisə edib.